Münasib vaxt çatan kimi mən boşanacağım, narahat olma. Qayıtmağımı gözləyə bilmədin, hə? Mənə güvənə bilmədin. Əsas odur, mənim oğlumun canı qutardı. Mənim ürəyimdə yalnız sən olacaqsan. O heç vaxt ərinə aid olmayacaq. Çox böyük səhv edirsən. Bir gün Barkat malikanəsinə geri qayıtmağı düşünürsünüzsə, yanılırsınız. O artıq sənin deyil. Əbədi sevgi, 21 noyabr, saat 17-də, Dalğada. Ana, Reyhan Bilalı qaçırdıb gizlətmişdi.